Bura yığılmışdı hala. Yıxılı vəziyyətdə nənəm əlində saxlamışdı. Qanı görəndə ayıldı. Həmin vaxtda bıçaq əlimdə idi. Hadisə Şəmkirin Çınarlı qəsəbəsində baş verib. 1995-ci il təvəllüdlü Lala Həsənova həyat yoldaşı tərəfindən çoxsaylı bıçaq zərbələri alıb və hadisənin baş verdiyi evində keçinib. Onun övladı 2014-cü il təvəllüdlü Qumru Həsənova isə çoxsaylı bıçaq xəsarətləri ilə xəstəxanaya çatdırılsa da həyatını xilas etmək mümkün olmayıb. Həyat yoldaşına və azyaşlı qızına qıyan isə 1988-ci il təvəllüdlü Elməddin Həsənova olub. O, Lala ilə 2013-cü ildə ailə qurub. Bu izdivacdan bir il sonra qızları dünyaya gəlib. 2016-cı ildə Elməddin işləmək üçün Rusiyaya getsə də 3 ay sonra geriyə dönür. Gənc ailənin ailə daxili münaqişələri də məhz bundan sonra başlayır. Elməddin Lalənin onun valideynləri ilə soyuq davranmasını əsas gətirərək həyat yoldaşının ona xəyanət etdiyini düşünür. 8 yaşlı qızını da ona "Sən mənim atam deyilsən" deməsi şübhələrini daha da artırır. İstintaq prosesində diqqəti çəkən əsas məqam isə Elməddini bu cinayəti törədərkən onu idarə edən gözə görünməz qüvvələrin olması haqda mütəmadi fikir söyləməsidir. Onun dediyinə görə həyat yoldaşı ilə bağlı şübhələri yarandıqdan sonra onu öldürmək üçün öncədən bıçaq da hazırlayıb. Bu da harada götürmüşdünüz? Yer haradır mətbə bıçağın? Yadında qalır. Yadına sağ. Burada deyil. Harada? Maşında. Hası maşında? Bir de maşının var idi onun içində. Öz maşının içindəydi. Kuklana götürməmişdi. Kuklana götürməmişdi? Kuklana götürmək istəyədim. Sonra elə bir, mənə dedilər ki, maşında var, maşından götür. Kim dedi sənə? Görünməyən bir qüvvə. Elməddin həmin bıçağı yaşadığı mənzildə çarpayının yanında gizlədir. Gecəni həyat yoldaşı və qızı ilə birlikdə yatır. Səhər saat 8 radələrində yuxudan ayılanda qəfil Lala haqqında düşündüyü şübhələr gözünün önündə canlamağa başlayır və həyat yoldaşını öldürmək qərarına gəlir. Bu da kimlər olub sizə hadisə vaxtı? Orada mən olmuşam. Aha. Burada qızın qomuru olubdur. Aha, ortada. Ortada. Aha. Burada da yoldaşım. Hə. Yoldaşınız burada olubdur. Qızınız burada olub, siz orada olmuşsunuz, eləmi? Bəli. Həmin günü qızınız orada yatmasa baxmayaraq, həmin gün sizinlə birlikdə yatırdı, eləmi? Bəs nə tər oldu? Bəs siz mətbuat bıçağını hara qoymuşdunuz bura? Mətbuat bıçağını keçin əvvəl burada. Göstər, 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 qoy getsin, dəqiqliyinlə göstərsin. Göstərin zəhmət olmasa. Mətbuat bıçağını ora qoymuşdunuz. Həmin vaxtı, hadisə vaxtı yoldaşınızın hamilə olduğunu bilirdinizmi? Elməddin bıçaqla 2 aylıq hamilə olan həyat yoldaşına yatmış vəziyyətdə zərbələr endirməyə başlayır. İlk zərbədən sonra Lala yuxudan oyanıb ona müqavimət göstərsə də, sonra müvazinətini itirərək halsız vəziyyətə düşür. Mənzildə səs-küyə oyanan 8 yaşlı Qumru anasını qan içində görür. Atasının qarşısını almaq istəsə də, Elməddin növbəti bıçaq zərbələrini az yaşlı qızına endirməyə başlayır. Özü isə cinayəti törətdikdən sonra qonşuluqda dayısı ilə gedərək hadisəni onlara danışır. Ekspertiza Lala Həsənovanın bədəninin müxtəlif nahiyələrində 21-ədək müxtəlif dərəcəli xəsarətlər, 8 yaşlı Qumruda isə 12 bıçaq yarası müəyyən edib. Gəncə Ağır Cinayətlər Məhkəməsinin qərarı ilə Elməddin Həsənov Cinayət Məcəlləsinin 4 maddəsi ilə təqsirli bilinərək 20 il azadlıqdan məhrum edilib. Qətlə yetirilən ana ilə qızın hüquqi varisinin hökmündən apellyasiya şikayəti verməsindən sonra Gəncə Apellyasiya Məhkəməsi bu cinayət işinə daha 2 maddə əlavə edərək Elməddin Həsənovu ömürlük azadlıqdan məhrum edib.